Son günlər Ermənistan hökuməti, xüsusilə də Nikol Paşinyanın Azərbaycanla aparılan sülh danışıqlarında olumlu mesajlar verməsi, xüsusilə də Ermənistanın mövcud konstitusiyasının dəyişdirilərkən orada Azərbaycana və Türkiyəyə qarşı ərazi iddiaları da öz əksini tapan müstəqillik haqqında aktın istinad edilməməsi, o cümlədən Azərbaycanın digər vacib tələblərindən olan ATƏT-in Minsk qrupunun fəaliyyətinin dayandırılması ilə bağlı vermiş olduğu açıqlamalar, bütün bunlar onu göstərir ki, Ermənistan hakimiyyətinin siyasi qanadı və hökumət başçısı Azərbaycanla hərbi əməliyyatlarda deyil, daha çox Azərbaycanın tələbləri əsasında formalaşmış sülh gündəliyi üzrə danışıqların davam etdirilməsində və xüsusilə də 17 maddəlik sülh sazişinin imzalanmasında maraqlı görünür. Amma nəzərə alsaq ki, Ermənistandakı proseslər heç də rəvan deyil. Xüsusilə erməni cəmiyyətində güclü nüfuza sahib olan erməni kilsəsi və onun rəhbərliyi Ermənistanda rəsmən Rusiyanın 5-ci kolonu funksiyasının rolunu oynayır. O cümlədən Ermənistan parlamentində təmsil olunan Ermənistanın 2-ci və 3-cü prezidenti olmuş Qarabağ qatilləri, ələ Azərbaycan xalqının qanına bulaşmış Robert Koçaryan və Serj Sargsyan cütlüyünün tərəfdarları Ermənistan parlamentində ana müxalifət funksiyasını yerinə yetirirlər. Bunlar Nikol Paşinyanın Azərbaycanla apardığı sülh danışıqlarına mümkün və qeyri-mümkün vasitələrdən istifadə etməklə müqavimət göstərir. Həm onlar bununla özlərinin siyasi sonluğunun gəlib çatdığının fərqindədir, həm də onların ağası olan Moskva onları belə bir üzərlərinə ağır yük götürməyə vadar edir, təhrik edir. O ki, qaldı sərhəddə atışmaların baş verməsi, elə bu da Ermənistan ordusunda Nikol Paşinyanın nəzarət etmədiyi və ya edə bilmədiyi dairələrin öz fəaliyyəti və Moskvadan almış olduğu təlimatlar əsasında həyata keçirilən təxribatlar kimi qiymətləndirilməsi daha doğru olar. Ona görə yenidən sərhəddə kiçik miqyaslı və qısa müddətli müəyyən silahlı atışmaların, yəni silahların yenidən susmamasının şahidi ola bilərik. Amma bu uzun müddətli və yeni ərazilərin, xüsusilə də Ermənistan tərəfindən yeni ərazilərin itirilməsinə gətirib çıxaracaq əməliyyatlara çevrilməsi yaxın zaman üçün real görünmür. Çünki Azərbaycanın planlarında Ermənistana qarşı yeni ərazilərin, tarixi Azərbaycan torpaqlarının xüsusilə işğaldan azad edilməsinin hərbi yolla həyata keçirilməsi kimi bir plan yoxdur. Bu barədə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev hələ illər öncə ifadə eləmişdi ki, biz Qərbi Azərbaycana qayıdacağıq, amma tankla, topla deyil, özümüzün şəxsi avtomobilimizlə, yəni dinc formada. Ona görə Ermənistanın isə Azərbaycanın ərazilərini işğal etmək qüdrətində olan silahlı qüvvələri yoxdur. Ona görə hesab edirəm ki, iri miqyaslı hərbi əməliyyatlar yaxın gələcək üçün gözlənilmir. Qısa müddətli sərhəddə atəşkəsin pozulması halları isə istisna deyil. Baş vermə ehtimalı da yüksək deyil, amma fakt kimi istisna da edilməsi doğru deyildir.